Paşinyan hiləgər tərpənib. Ermənistanda indiyə qədərki iqtidarlar Petrosyan, Köçəlyan və Sərkisyan Azərbaycana qarşı aşkar ərazi iddialarından çıxış edirdilər. Onlar bildirirdilər ki, Qarabağlı ermənilərin gələcək müqəddəratlarını təyin etmək hüququ var. Onlar güya ayrıca dövlətdir. Ətrafdakı rayonlarda güya buffer zonadır. Paşinyan isə hiləgər tərpənib. Paşinyan Ermənistanın keçmiş rəhbərlərinin tezislərini təkrarlamır. O, Azərbaycanla münaqişəni ərazi iddialarından Qarabağlı ermənilərin təhlükəsizliyi və hüquqlarının təminatı müstəvisinə keçirməyə çalışır. Teleqraf.com xəbər verir ki, bunu jurnalist Elçin Aloğlu deyib. O bildirib ki, Paşinyan bunu Rusiyanın sifarişi ilə edir. Stat. Rusiyanın da marağı bəllidir. Paşinyan Qarabağlı ermənilərin təhlükəsizliyi və hüquqlarının təminatı üçün beynəlxalq mexanizmlə danışanda Fransız, Holland, Yapon, Vietnamlı hərbçiləri nəzərdə tutmur. Yaxşı bilir ki, Azərbaycan əcnəbi hərbi kontingenti öz ərazisinə buraxan deyil. Paşinyan Rusiya sülhməramlarını nəzərdə tutur. Zaten onlar 2025-ci ilədək Azərbaycan ərazisindədir. Paşinyan bildirmək istəyir ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyırlar, amma Qarabağlı ermənilərin hüquq və təhlükəsizliyinin təminatı ayrı məsələdir. Status deməsə də bu sözü ona ehtiva edir. Güya Paşinyanın öz aləmində Azərbaycana qarşı qurduğu tələ budur. Çinyov görüşü ilə bağlı ifrat nikbin deyiləm. Orada hansısa ciddi sənədin imzalanacağını gözləmirəm. Bu sadəcə görüş və müzakirədir. Əlbəttə, sülh müqaviləsi imzalanacaq. Laçından verilən mesajın kökündə də bu dayanır ki, Azərbaycanın səbir kasası dolmaq üzrə deyil, artıq dolub. Ermənistan istəsə də, istəməsə də sülh müqaviləsini imzalayacaq. İndi Ermənistan dalandı. Yəni, Ermənistan delimitasiya və demarkasiyaya başlamasa, heç başlamasın. Belə olarsa, Ermənistan artıq bizim üçün qonşu dövlət yox, mübahisəli ərazi olacaq. Mübahisəli ərazi olduğuna və dövlət sərhədi delimitasiya demarkasiya edilmədiyi üçün bəlli xəritələr əsasında sərhədi biz öz istədiyimiz yerdə müəyyən edəcəyik. Onda Ermənistan bizdən inciməsin. Ermənistan onu da bilsin ki, Kəlbəcər, Laçın, Qubadlı və Zəngilan rayonlarındakı mövqelərimizdən onun bir çox kəndləri çox aydın şəkildə görünür. Ermənistan bunu düşünsün. Biz hələlik o kəndlərə baxırıq. Müşahidə edirik. Amma hələlik. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.